Salam. Mən sizlərdən çox uzaqlarda, yağ düşmənin əsirliyində, sizə hamınızdan ayrı düşmüş, Ermənistan təpdağında göz yaşları içində fəryad qoparan Zəngilandan xəbər vermək istəyirəm. Yəqin ki, böyükləriniz sizə Zəngilan haqqında danışıblar. Deyirlər Zəngilanın ən azından 1360 yaşı var. Atababalarımızın bu doğma yurdu Azərbaycanın ən gözəl coşularından biridir. Canderman xoşovası, dubtur saf bloqları, parlı bərəkətli torpaqları, tarixlərin şahidi olan abidələri, qəlbi həmişə torpaq təsibi çəkən igid oğulları ilə dillər əzbəri olub zəngilən. Şəhri Şərifəm, ovidesi. Avropanın ən böyük çınar meşəsi, Süsən dağı, Həkäri çayı, Avoyuq düzü, Baş tacıdır Zəngilan. Bəs indi xəbəriniz varmı bu yerlərdən? İndi xoş havadan ahnalı səsi, varıd qoxusu gəlir. Saq qulaqlar göz yaşlarında qərq olub mərmələr torpağımızın qarnı dəlik deşiyidi abidələr tarmar idi niçin-iş vətənpərvər övladının qan qarışıb torpağımıza yaxsa saxlamaqdan xiffətdən belə büklən ağsaqqallara bənzəyir indi zəngilən inana bilmir ki fələk ona bu buyda üzü dönüklüy edərmiş inana bilmir ki sinəsi dağlı analar kimi bu qədər evlad dağına oğul qız həsrətinə dözməli olacaqmış. İnana bilmir ki od ocaqları belə sönəcəymiş. Məndən gizlədir dərdini, bölüşmək istənir. Dözür hələ ki. Çünki inanır evladlarına. İnanır ki, onu unutnayıblar. İnanır ki, soyundan içib havasından udan hər bir oğlu qızı onun da nəfəs alır gecələr yuxularında görürlər zəngilanı bir vaxtlar rəngbərək güllərin üstündən uçuşan zərqanadlı kəpənəklər budaqdan budağa qonan xoş alazlı quşlar işə tələsən valideynlər səssizlü məktəblilər Torpağı əkib becərən zəhmətkeş insanlar belə bir ruh verirdi, can verirdi səngilə ona. İndi isə skuot hüzün əvəz eldir o günləri. Zəngilan boyda bir möcüzə sanki lal dinməz bir daşa dönüb. Sanki hiss edir əsirlikdə olduğunu. Ruhdan, taqətdən tamam düşür düşmən tapdı lir torpağna amma elmiyim təzdir hər gün halını soruşuram susur həsrətlə gözləyir darxır sizlərdən ətir vətən sözünü eşitmək bu duyğunun şirinliyini yaşamaq xoşbəxt günlərə dönmək üçün darxır cücüm çatana qədər onu tək qoymuram bax, nə qaldıram. Bu da məni gözdən qoyub. Yəqin fikirləşirsiniz ki, sizə bu məktubu yazan kimdir? Mənəm. Köçümlə bu torpağa bağlı olan salamat qalmış çınarıçı. Dünyada məşhur şərq çınarı. Yan görəndəki çınarların hamısının Yaxı düşmən kəsib. Bir cəmanə toxunmurlar. Yaxın göz dağ verirlər bəzillər məni. Duruşum azamətli görünür. Bəlkə insanlı sıydım. Çoxdum qəddiməklər belim bükülərdi. Yalnız ana torpağıdır ümidim. Bu ümid yaşadır məni. Bu əmanət torpağı sizə təhvil verənə kimi dözeceğim, yaşayacağım. Unutmayın bizi. Unutmayın ki sizin burada yolunuzu gözleyen bir men çınar ve bir de yurt yerimiz zengilan var. Biz sizi gözleyecek. Biz size inanırız. Örmetle Çınar Ağacı 28 Oktyabr 2011. Yıl Şərkçinarı qırmızı kitabə düşmüşdür. Bu nadir təbiət incisi Azərbaycan ərazisində təbii halda yalnız Zəngilan rayonunun Bəsitçay dərəsində saxlanılır. Bəsitçay Dövlət Təbiət Qoruğu Azərbaycan hökumətinin 4 iyul 1974-cü il tarixli qərarı ilə Zəngilan rayonunda yaradılmışdır. Qoruq Avropada 1-ci, dünyada 2-ci olan Təbii Çinar Meşəliyini qorumaq məqsədi ilə təşkil edilmişdir. Sahəsi 107 hektardır. Bəsizçay Dövlət Təbiət Qoruğunun ərazisi tarixən Azərbaycan torpağı olmuşdur. Hal-hazırda Bəsizçay Dövlət Təbiət Qoruğu Ermənistan ordusunun işğal altındadır və qoruq məhv edilmişdir. Özlemin buz çaynağından seslerim seni Haygırtımı duyar mısan sevgili yurdum Beni duyan buz kayalar her yer bir, bir. Bu yangımı duyar mısan sevgili yurdum Özlemin kovurmuş beni Şişe çekip yakmış beni Gönlüm arar durar seni, sevgili yurdum Özlemin doğurmuş beni, şişe çekip yakmış beni Gönlüm arar durar seni, sevgili yurdum Sevgili yurdum Saçlarıma gar yağdırmış Öymesin devran Gün gelir gansız bu devran Devriler yurdum Özleminden gana dönmüş Bu deli Ayrılığın taş bağını Yararam yurdum Heleyin ikin kırarım çapıp da atın yoralım Sonunda sana vararım sevgili yurdum Heleyin ipin kırarım çapıp da atın yoralım Sonunda sana vararım sevgili yurdum Sevgili yurdum Saçlarıma kar yağdırmış öymesin devran Gün geler gün geler bu devran devreler yurdum Özleminden kana dönmüş bu deli könlüm Ayrılığın daş bağrını yararam bir gün Yurdum sana varmayınca, seninle sarılmayınca Kollarında uymayınca, toktamam, toktamam yurdum Toktamam sevgili yurdum